Halsızlıq, tez yorulma, piylənmə. Beyin şüşlərindən xəbər verərmi? Diqqətli olun, bu problem hətta körlüğa belə səbəb ola bilir. Hipofiz adenoması niyə yaranır? Suallarımızı Azərbaycan Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasından neyrocərrah Namiq Əhmədov cavablandıracaq. Beyin törəmələrində olan hipofiz adenomaları ilə əziyyət çəkən xəstələrimizə bildirmək istəyirəm ki, əvvəllər böyük kəsiklərlə əməliyyat aparılırdısa, indi çox sadədir. Sadəcə bir bürün dəliyindən keçməklə xəstələr əməliyyat olunur. Pasiyentlər qısa müddətdə 3-4 günə ailələrinə, evlərinə, işlərinə geri dönə bilirlər. Yaşamaq gözəldir də, bunların hamısından danışacağıq. Can sağlığı qiymətlidir, vaxtında qeydinə qalın.